realdasınız. Biz hazırda Bakı Metropolitenin Dərnəgül stansiyasındayıq. Artıq Bakıya yeni 4 qatar gətirilib və həmin qatarlar xəttə buraxılıb. Elə mənim də qarşısına dayandığım qatarlardan biri də Bakıya yeni gətirilən qatardır və bu qatarlar 5 vaqondan ibarətdir. Qeyd edim ki, bu qatarların gətirilməsi ilə Bakı Metropolitenində vaqonların, qatarların sayı 19-a çatdırıldı və bunu bildirmək istəyirəm ki, qatarlar tam müasir standartlara cavab verir və onlar kondisioner sistemi ilə də təchiz olunublar. Hazırda isə mənim yanımda Bakı Metropolitenin mətbuat katibi Bəxtiyar Məmmədov var. Bəxtiyar Məmmədov, xoş gördük, xeyirli uğurlu olsun yeni Salamlar, qatarlar. Vaxtınız xeyirli olsun, bütün sərnişinlərimiz üçün xeyirli uğurlu olsun inşallah. Əminəm ki, bu yeniliklərin hər birisi sərnişinlərə xidmət mədəniyyətinin yüksəldilməsinə xüsusi təkan verəcək. Bu il bilirsiniz ki, müqaviləyə əsasən 4 qatar və yaxud 20 yeni vaqon gətirilməli idi. Bu vaqonlar da əvvəlki dövrdə olduğum kimi yeni nəsil, yəni texnoloji innovasiyalar baxımından 4-cü nəslə mənsubdur. Beləliklə, Bakı metropolitenində yeni qatarların sayı 19-a və yaxud da vaqonların sayı 95-ə çatdırılıb. Bu müqavilə ilə gələn ildə daha 20 vaqonun gətirilməsi nəzərdə tutulub. Onu da xüsusi vurğulayım ki, yeni gətirilən qatarlar artıq istismar müddəti, yəni ömrünü başa vurmuş vaqonların əvəzinə alınır. Çünki Bakı metropolitenində bir mənalı şəkildə vaqon istismar müddətini başa vurduğu gün xəttdən çıxarılır. Ümumiyyətlə, vaqonların üstünlüklərindən danışarkən, əlbəttə bu ilkində xüsusi sərnişinləri maraqlı olacaq bir məqam artıq başımızın üzərində dayanan bu tutacaqlardır. Əvvəlki dövrün təcrübəsi də öyrənilərək Bakı metropolitenin xüsusi sifarişi əsasında artıq qapı meydançasında belə bir tutacaq qoyulub ki, yəni ayaq üstə dayanan sərnişinlər, vaqona daxil olan sərnişinlər də bu tutacaqdan tutaraq rahat şəkildə qatarda istifadə edə bilsinlər. Ən vacib yeniliklərdən biri, yəni son dövrlərdə gələn qatarlardan gördüyünüz kimi vaqonlar arası birbaşa keçidlərin olmasıdır. Bəli, yəni tam bursuz keçidlərdir bunlar. Bunlar ilk növbədə sərnişinin bərabər paylanmasını, onların rahat hərəkətini təmin edir və ən əsası vaqonun sərnişin tutumunu da daha 15% artırır. Ümumən bu vaqonlar, baş vaqonlar 315, orta vaqonlar isə 329 nəfər sərnişin tutur. Bu da təbii ki, yeniliklərin əsas mahiyyətində sərnişin tutumunun artırılmasına da xidmət göstərir və hiss etdiyiniz kimi artıq salonda kondisionerlər rahat işləyir. Bu kondisionerlərin bir fərqi ondan ibarətdir ki, bunlar həm də mikroiqlim nəzarəti sisteminə tabidir, havanın zərərsizləşdirilməsi funksiyasına malikdir. Bu isə o deməkdir ki, hərarəti eyni saxlamaqla yanaşı vaqon daxilindəki sanitar mühiti də normalarda saxlayır. Bundan əlavə xüsusi ultrabənövşəyi lampalar da eyni funksiyanı yerinə yetirir. Vacib məqamlardan biri qapıların daha enli olmasıdır. Bu isə o deməkdir ki, xüsusən gür saatlarda sərnişinlər vaqona daha rahat girib çıxırlar və beləliklə qatarlar xüsusən gür sıx stansiyalarımız onların sürəti artır və qatarların yuvanması halları azalır. Bəxtiyar Məmmədov, stansiyaları qeyd etdiniz. Bu yeni qatarlar daha çox hansı stansiyalarda fəaliyyət göstərəcək? Bəli, əsasən bilirsiniz ki, Həzi Əslanov Dərnəgül istiqamətimiz ən uzun və sərnişinlərin ən çox istifadə etdiyi sahədir. Əsasən bu istiqamətdə qatarlar fəaliyyət göstəriləcək. Ümumiyyətlə, 19 qatarımızdan yalnız 3-ü İçəri Şəhər Həzi Əslanov istiqamətində hərəkət edir. Qalanları hamısı isə 16 qatarın hər birisi məhz Dərnəgül istiqamətində hərəkət edir. Təşəkkür edirəm. Çox sağ olun ətraflı məlumata görə. Bir daha xeyirli, uğurlu olsun vətəndaşlara. Bəli, qeyd edim ki, müsahibim Bakı metropolitenin mətbuat katibi Bəxtiyar Məmmədov idi. Biz onunla gətirilən yeni 4 qatar barədə ətraflı müzakirə apardıq. Bir daha xatırladım ki, Bakı metropoliteninin stansiyalarına yeni qatarlar gətirilib və bununla da qatarların sayı 19-a çatdırılıb və qatarlar tam müasir standartlara cavab verir. Odur ki, hər gün metrodan istifadə edən sərnişinlərin bugün üzü gülməlidir, çünki qatarların sayı artırılıb. Mənim çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.